Şişəsini doğru yanalmaz səsidir. Gülzarı pozan lalə səsi yaz səsidir. Dil yandıran hər nalədən Abbas səsidir. Dedi balamı çağırın gəlsin. Elə ki çağırdılar ədəbə bax, şəxsiyyətə bax. Gərək elə ona nədən bu balola gəlin gətirirlər əlinin dudumanınə. Xanımlar dörəsində Zəhranın qapısına yetişəndə dedi çəkülün çəkülün əlüzü çəkün əruz libasında. Gördülər əyildi yerə yüzün sürte ya sitaniyə. O mol benim yüzün sürte ya sitaniye. Dediler Erussan niye belirleysen. Dedi siz ne bileysiniz. Burada Zahra'nın yıkılan yerin ziyaret edeyim. Uza denen sana. Sana. Ah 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 başına dolanır. Gerekle o nenenin balası da bu olaydı. Gördüler gelmedi yukarıya Hasan. Dəstur verdi Əbəlfəz kardaşa qabağa. Dedi mənə icazə verin. Mən bu evin nökəriyəm. Mənə icazə verin. Gördüler geldi dayandı ayak tərəfində. Belə yanı yabandılar Zeynəbə. Belə dayandı ayak tərəfində Hüseyin dedem oğul mənə icazə ver. İcazə aldı. Gördülər əyildi əyildi. Yüzüm qoydu babanın ayaklarına. Ayağı nəfə yana yana de babam layla. Babam eyvah Ədəbiyyat balalarım özü qurban edə Allah. Ağa gözün açdı bədi zarıca. Ağa gözün açdı Həsən. Qoyma bala bağlıya. Qoyma bala bağlıya gətir qabağa. Elə ki gətirdilər qabağa. Zeynəb babanın gözləri sildi. Gözünün qanı sildi. Ağlayan gözü sildi. Bir Əbəlfəzə belə baxdı. Gördülər Moğla Ali əlin uzatdı. Əbəlfəz əlimi qoy əlimə. Ha? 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 Əbəlfəz! Əbəlfəz! Əbəlfəz səninə nun Zəhra, bura bir bax! Bura bir bax səninə nun Zəhra! Bura bir təvəccüh ilə Əbəlfəz! Qonaqlar ova bax Əbəlfəz! Əbəlfəz başıva dolanır. O Zeynəbə baxan kimi bura bir bax səninə nun Zəhra. Elə ki əlin uzatdı. Əbəlfəz əlimi qoy əlimə. Elə ki əlin qoydu Hüseyn əlimi qoy qardaşın əlinə. Elə ki əlin qoydu. Bir dənə cümlə dedi Əbəlfəzlə. Dedi bala Hüseyni sənə davcır ya. Səni balama nökər veriyəm. Onun aşurası var ay bala. Ona amandan gələcək ay bala. Hüseyin aman aman aman. Bu gəmli gecə İcazə verin qoy mən də ağlayım sizinə. Başıva dolanım. Başıva dolanım sən. Bu gəmli gecə. Bu gəmli gecə. Ali Ali dil dilə verdi. Bu gəmli gecə Ali Ali dil dilə verdi. Başqa arasını Zeynəbə qamla.
verdi. Abbas, Hüseyin ile Ali. Üç defa marızlara göre, üç defa marızlara dedikten ya Abulfaz. Bu gamlı gece ağlayalı dindilemirdi. Vay dede va, vay dede va, vay dede va, yine bu eleş baba. Vay dede va.